Azad edilən ərazilərə əhalinin repatriasiyası prosesinin fundamental əsaslarının müəyyən edilməsi üçün ilk növbədə keçmiş məcburi köçkünlər arasında sorğular aparılıb. Sorğuların nəticələrinə əsasən müvafiq planlaşdırma sxemləri hazırlanıb. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsindən verilən məlumata görə əhalinin repatriasiyası sosial-demografik dinamika nəzərə alınmaqla könüllülük, sosial ədalətin qorunması, o cümlədən əmlak və mülkiyyət hüquqlarının qorunması kimi prinsiplər əsasında aparılıb. Qeyd edilib ki, məcburi köçkünlərin qayıdışının effektiv təşkili və hüquqi bazanın yaradılması məqsədilə Dövlət Komitəsi tərəfindən artıq həmin şəxslərin statusu haqqında qanun layihəsinin ilkin variantı Nazirlər Kabinetinə, Prezident Administrasiyasına rəy bildirmək üçün müvafiq nazirlik və komitələrə təqdim olunub.